Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Sosial və ənənəvi medianın erməni segmentində Paşinyanın istifa verməsi xəbərləri dolaşır. Musavat.com xəbər verir ki, Ermənistanın baş naziri günlərdir ortalıqda yoxdur. Lakin Paşinyanın mətbuat katibi Mani Gevorgyan bildirib ki, bu dezinformasiyadır. Maraqlı budur ki, Paşinyanın istifası ilə paralel Şuşanın Azərbaycan ordusunun nəzarətinə keçməsi və Xankəndinin təxliyə edilməyə başlaması xəbərləri yayılıb. Bunlar isə nə dezinformasiyadır, nə də ilan Azərbaycan əskəri onları iti qovan kimi qovur.